Dünyaya ikinci dəfə gəlsəydiniz, rejissor olardınız. Amma xalq artisti Şükrə Yusubova özündən bu sualın verilməsini heç sevmir. Çünki onun sənətini tanıyanlara və sevənlərə artıq məlumdur ki, o dünyaya bir də gəlsə, yenə tərəddüd etmədə aktyorluq sənətini seçər. Axı o, yaratdığı qəhrəmanlar ilə birgə xoşbəxtlik qayıqlarını çəkməyi çox sevir. Demişdim axı, xoşbəxtliyi biz başqa cür başa düşürük. O, ustad rejissor Mehdi Məmmədovun etimad göstərdiyi tələbələrindən olub, müəlliminin hazırladığı Səməd Vurğunun insan dramı ilə ilk dəfə Akademik Milli Dram Teatrının səhnəsindən çıxan aktrisa 50 ilə yaxındır ki, bu sənət ocağında canlandırdığı müxtəlif insan xarakterlərinin özünü görür, ruhunu duyur, səsini eşidir. Aktrisa təkcə Akademik Milli Dram Teatrının səhnəsində deyil, İbrus Teatrında, Akademik Musiqli Teatrında, Ünsi Yeralcıq Mərkəzində çıxış edib. Mən sizin Otello'ya baxandan sonra həmin gecəni səhərə qədər yata bilmədim. O qədər təsirlənmişdim ki, siz Dizdemona'nın boğanda mənim bütün bədənim əsirdi. O, səhnədə Billur Sarayda, köhnə evdə, həyatın dibində, Şuşa Heyvanxanada da olub. Nəinki Mesenatla, Vagiflə, üstədik Şekspirlə də görüşüb. Şükrə Yusubova yaratdığı qəhrəmanlarını özündən də yaxşı tanıyır. Suna Ərəblinskaya, Xavər, Şölə xanım, Rəna, Anna, Lüsi, Sara Bernar və neçə-neçə obrazları sadəcə diqqamətinə, hündür boyuna biçmir, xırıltılı səsinə uyğunlaşdırmır, həm də onlara əbədi zəhn ömrü verir. Bu isə aktrisanın sənətdə özgü ömrü uğurla yaşamasını göstərir. Əgər sən ərzi yazsan, mən də işdən çıxacam. Sən niyə? Biz gərək hər şeyi təm bölək. 30-dan çox filmə çəkilən sənətkar Həsən Seyidbəyli, Rasim Ocaqov, İldar Quliyev, Rüstəm İbrahimbəyov, Gülbəniz Əzimzadə, Vagif Mustafayev, Tofiq İsmailov, Şamil Mahmudbəyov, Rasim İsmailov, Yavər Rızayev və neçə-neçə rejissorların ekran əsərlərində yaratdığı ən kiçik rollar ilə belə nəinki yadda qalıb, üstəlik sevilib də. Ay, bir qeyrət! Eşitdiyiz qisas alır. O gün sayalı ilə bizə gələndə qapıdan qovmuşdum axı. Ay, bir namus! Dostunun arvadına tamaslanan naçı! Şükrə Yusubova həm də Azərbaycan kinosunda bir-birindən fərqli ana obrazları ilə kino tariximizi zənginləşdirir. Onun Qəm pəncərəsindəki İzzəti, Asif Vasif Ağasivdəki Dilarəsi, Ümiddəki Anası, Yılançılardakı Rafisəsi, Gümüşgül Əfsanəsindəki Seydəsi, uşaqlarını hədsiz sevən, onları xoşbək görmək istəyən, yoxluğu ilə barışa bilməyən narahat anadır. Allah, onu əl qaldıranın əli vuracaq. Ana, həm mən onu əl vurmamışam, özündən soruş. Sən əlin adətini pozmuşsan. Şükrə Yusubova sənətdəki qəhrəmanları ilə tamaşaçısını yaxşı mənada sirkələməyi bacarır. Çünki o, oynamaq xətirinə rejissordan rolu qəbul etmir. Çəkilmək xətirinə kino kameranın önünə keçmir. Aman Allah, necə də tez qocaldım mən. Biz sizinlə razı deyilik, Şükrə xanım. Xalq artisti Şükrə Yusubovaya can sağlığı arzusu ilə Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.